Salam əziz dostlar, bugün dünyada baş verən iki hadisə barəsində sizinlə fikirlərimi bölüşmək istəyirəm. Livan, Beyrut, gözəl Beyrut, başı bəlalı Beyrutda yenə də böyük partlayış baş verir və bu partlayış nəticəsində böyük dağıntılar, insan ölümləri var. Güman edirdim ki, bu teröristlərin qara əməlləri nəticəsində baş verən faciədir. Burada Rusiya Federasiyasının barmağının qanlı izləri ola bilməz, amma yox. 6 il bundan əvvəl bir Rus biznesmeninin gəmiyə 3000 ton amiyak selitrasını yığıb Livan'a satmağı varmış. Aparırmış ora satmağa. Kimə? Yəqin ki, teröristlərə satmağa aparırmış. Gəmi sahibinin, bilmirəm, yoxsa mal sahibinin borcu olduğuna görə gəmi orada həbs olunur və Livanlılar 3000 ton amiyak selitrasını müsadirə edib ambara yığırlar. 6 il qalır orada, yadlarından çıxır və 6 ildən sonra bu ambarın damında təmir başlanır. Fəhlələr qaynaq işinə başlayırlar, qaynağın qılcımları tökülür ambarda olan piratexnikanın üzərinə, orada piratexnika da varmış. Piratexnika partlayır və partlayış bütün ambara yayılır, 3000 ton amiyak selitrası partlayır. 3000 ton amiyak selitrasının ekvivalenti 15000 ton trotil deməkdir. 15000 ton trotilin ekvivalenti isə 15 kiloton atom bombasının gücüdür. Bu həmən gücdür ki, Amerikanın Hiroshima şəhərində, Yaponiyanın Hiroshima şəhərinin üstünə, başına atdığı o həmən atom bombasının gücüdür. Həmən qanlı barmağın izləri bugün Livanda belə bir faciət törədir. Digər bu qanlı barmağın izi Belarusda ortalığa çıxıb. Belarusda 33 nəfər Wagner şəxsi hərbi kampaniyasının canisi həbs olunub. Militarist geyimdə, əllərində silah, Belarusa təxribata gediblərmiş. Bilirsiniz ki, orada seçki kampaniyası keçirilir. Seçki kampaniyası ərəfəsində təxribata hazır 33 nəfər. Amma Belarusun prezidenti Lukaşenkanın kəskin çıxışında belə məlum oldu ki, 200 nəfər də həmən canilərdən indi meşələrdə gizləndilər Belarusda. Amma Belarus xalqı partizan savaşını yaxşı bacarırlar. Əminəm ki, o 200 nəfər də həbs edəcəklər. Üstəlik də Belarusun qanlı barmağın sahiblərindən rəsmi sorusu olanda ki, bu adamların burada nə işi varmış? Barmaq sahibləri cavab verirlər ki, onlar Belarusdan İstanbula gedəcəklərmiş. Bu ona bənzəyir ki, biz Türkmənistana Gürcüstandan gedək. Belarus Rusiyanın qərbindədir. Yəni bu canilər əli İstanbula gedəcəklərsə, bilmirəm Türkiyənin gömrüyünü silahla necə keçəcəklər, amma hər halda Rusiyanın cənub şəhəri Navarasistan gedə bilərdilər, hətta işğal etdikləri Kırımdan gedə bilərdilər, bir adımlıq da orada Türkiyə, Belarusa getməyə ehtiyac yox idi. Bu ağ yalandı. Bu təxribatçılar təbii ki, Belarusda aranı qatmaq istəyirlər, amma Belarusun prezidenti Lukaşenko çox təcrübəli, ağıllı, hətta hiləgər siyasətçidir. Güman edirəm ki, bütün bu təxribatların üstünü tam açacaq. Əziz dostlar, baxın, Belarus. Bu nə Liviya deyil, nə Suriya deyil ki, bu canilər gedib orada müsəlman qanı döksünlər. Belarus, bilirsiniz, türk dilində bəyaz Rusiya. Yəni, qan qardaşlarıdır, can qardaşlarıdır. Əgər orada təxribat törətməyə hazırdılarsa, Qarabağda, Moldovada, Gürcüstanda, yəni Abxaziyada, Asetiyada, Kırımda, Donbasda, hər yerdə bu barmağın qanlı izləri var. O yüzden de biz millət olaraq və dövlət olaraq çox diqqətli və ayıq olmalıyıq. Atalar düz deyiblər. Asqıran çəniyə tövbə yoxdur. Təşəkkür edirəm. YouTube kanalıma üzv olun, abunə olun, like-lar yadınızdan çıxmasın. Tanrı sizi qorusun.